Azərbaycandakı dini konfessiyaların rəhbərləri və din xadimlərinin işğaldan azad edilən Ağdam rayonundan səfəri başa çatıb. Səfər çərçivəsində din xadimləri Qarabağ xanlarının abidələr kompleksini və imarət qəbirstanlığını ziyarət edib. Ermənistanın müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Daha sonra din xadimləri Ağdamın Şəhidlər xiyabanında olublar. Orada dəfn olunan Azərbaycanın milli qəhrəmanları Allahverdi Bağırov, Əl-Abbas İskəndərov və digərlərinin məzarını ziyarət edib, şəhidlərin ruhuna dualar oxuyublar. Səfər iştirakçıları Ağdam Cümə məscidinə gələrək Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükür Paşazadənin imamətliyi ilə namaz qılıblar. Bu xəbər gələndə mənim ürəyim ağrıdı. O həmin Ağdamı yox, bayaqları mənim yanımda oturan Yahudi icmasının rəhbəri Milli Xəzrətləri deyirdi ki, bura Xərəşimə oxşuyur, daha çox oxşuyur. Qəbristanlıqda 150-dən çox şəhid qəbirlərinin qazılıb çıxarılmasını gördü. Onlara münasibətini, yəni insanlıq münasibəti deyil. O ermənilər və dünyada olan erməni fəlislər həmişə bunları dəstəkləyiblər. Amma mən ümid edirəm ki, bizim bugünkü qələbəmiz bütün İslam dünyası üçün bəlkə də böyük bir qələbədir. Rəhbərimiz İlham Əliyev cənablarının fədakarlığı, onun gedib Şuşada qalması, cıdır düzünə getməsi, orada olması, əlbəttə ki, bu bizi bir daha bütün Azərbaycan xalqına fərəh gətirir, ümid gətirir, gələcəyə ümid gətirir. Biz inanırıq ki, inşallah bu torpaqlar çiçəklənəcək, bu torpaqlarda azan səsləri gələcək. Səfərdə iştirak edən dini konfessiya rəhbərləri və digər nümayəndələr düşmənin Ağdamda törətdiklərini insanlıq əleyhinə cinayət adlandıraraq, bu ərazilərin tezliklə abadlaşdırılacağına inandıklarını bildiriblər. Вопрос всех попал в ужас, когда видел, что здесь творилось. И как с Божьей помощью молимся, чтобы Господь восстановил и нашло са и воодушевление, и хорошие проекты. Знаю, что некоторые зарубежные страны готовы, Италия, другие страны, присоединиться к тому, чтобы восстановить эти земли в красоту Азербайджана. Пусть Бог благословит этот проект и пусть помогает всем, чтобы это был красивый уголок Азербайджана. И когда мы доехали до того места, которое я посещал неоднократно за свою длинную жизнь, небо перевернулось надо мной. Вначале же мы ехали воодушевленные, у нас были улыбки на лицах. Не может быть у меня сейчас улыбки на лице. Простят меня мои коллеги и те, кто меня будет слушать. Это кошмар. О мамфир düşmənlərimiz başa düşə bilmirlər ki, hələ də bəlkə başa düşməyiblər ki, haqsızlıq badəsini tutub əlində dünya kiçilməsin sənin gözündə. Çox da at oynatma cidir düzündə. Ulu Türk xalqının kükrəməsi var. O indi bildi ki, ulu Türk xalqı kükrəyəndə düşmənlərimizin ayağının altından torpaq qaçır. Я думаю, что сегодня Всевышний смотрит сверх и понимает, что мы это испытание прошли успешно, мы опять соединяемся, возвращаемся к это место, но возвращаемся с другой с другими словами, с другими миссиями, с другими мыслями. Бог это все увидит и принесет большое благословение заново в эту землю. И мы увидим в ближайшее время, когда мы все сюда вернемся, увидим, как это процветает и развивает. И пусть все, и пусть Всевышний даст силы и благословение нашего президента и всех, которые занимаются этого восстановления работы, этого возврат жизни на этого местах. И когда азербайджанский солдат приходил в свои родные освобожденные земли, первое дело, он не убивал женщин, детей, стариков, как эти делали эти варвары, не разрушал ничего. И я думаю, что вот наша нынешняя поездка, которая состоялась благодаря господину шейху, я думаю, она показала нам, религиозным лидерам, что нельзя ни на секунду оставить молитву за свою землю. İslamla bağlı abidələri ümumiyyətlə məhv eləmək, İslamla bağlı tarix yerləri məhv eləmək ən dəhşətli özlərinin erməni kilisəsi kimi nümayəndə kimi dünyaya göstərən, xristiyan kimi dünyaya göstərən bir xalq, hətta Alban mədəniyyəti, Alban xristiyan irsini məhv eləyiblər. Orada
deməli o kiliselerde, o məbədlərde, o deməli komplekslerde neler eləyiblər, saxtalaşdırıblar. Erməni vandalizmi biz görürük, Xudavəngdə gördük, Ağoğlanda gördük, o vəhşiliyi biz hər yerdə gördük. Bugün də Ağdam bizim üçün bariz numunə idi. O istəkamları gördük, orada yaradılan o səngərləri gördük, orada hərbi için, öz hərbiləri için yaratdığı o istəkamlar təbii ki, özü özündə deyir ki, bunlar doğrudan da buna elə yaratmışdılar ki, təbii ki, bunlar heç inanmırdılar ki, Azərbaycan ordusu bu qədər güclənəcək və Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında öz torpaqlarını qısa müddətdə, 44 gün müddətində azad edəcək. Səfərin sonunda dini konfesiyaların rəhbərləri və din xadimləri Qiyaslı məscidində olublar.